بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، صالحلرين إبادتي. Şeyx buyurur: İsmə ya Abdullah iləl Fudeyl ibn İyad. Buyur, deyir, eşit sən Fudeyl ibn İyadın ibadətini. Və ənə əzunnu ənə əksərukum qad səmiyə bil Fudeyl ibn İyad. Mən belə zənn edirəm ki, buyurur şeyx, əksəriyyətiniz, yəni bunun haqqında eşitmişsiniz. Yusəmmə bi abidil haramayn, iki haramın abidi adlanırdı. Həzər rəcul min ibadətihi ənəhu kənə izə zukirə indəhu Allah او سمع القران ظهر عليه من الحزن والخوف. O insanın yanında Allah Taala xatırlananda və ya Quran dinləyəndə onun üzünə hüzn və qorxu gəlirdi. Və yabki hatta yurahimuhu min bihadaratihi, man bihadaratihi. Və bu qorxudan ağlayırdı və onun ətrafındakılar ona rəhmət diləyirdi. Lahu walad ismuhu Ali kana idha salla ala khalfah wa huwa imam fi ssalat kana la yurattil alquran. Onun bir oğlu var idi, Ali adında, və Fudeyl namazda imam diyananda və bilsə ki oğlu arxada idi, o Qur'anı tərtillə oxumurdu. Li'annahu yakhafu ala ibni, öz oğlundan qorxduğuna görə. Li'annahu ibnahu la yatahammalu alquran, çünki yəni onun oğlu, yəni Qur'anı dəhşətindən ağlayırdı. Yəni daşıya bilmirdi Qur'anı. Fə kənə izara ibnuhu xalfəhu qara'l Qur'an qiraati adiyyə. Ona görə də yəni oğlu arxada olarkən namazda dayananda adi qiraətlə oxuyurdu. Və fi yawmin minəl əyyam daxala ibnuhu fi's-salat. Və günlərin bir günü onun oğlu, yəni namazda olarkən namaza daxil olur. Və ləm yəkunu Fudeyl ya'ləm. Və Fudeyl də bunu bilmir. Fəraddələl əyət və Fudeyl rahiməhullah ayələri oxuyur və vasalə ilə qəulilləhi cəllə və alə və gəlir bu ayəyə çatır. Zümər surəsi 47-ci ayə. Və bədələhum minəllahi mə ləm yəkunu yəhtəsibun. Lakin Allahdan onlara güman etmədikləri bir əzab düçar olacaqdır. Səmiyə ibnəhu yəbki. Və eşidir ki, oğlu arxada ağlayır. Fəxaffəfə s-salət. Və namazı qısaldır. Və bəədə s-salət vəcədə ibnəhu aləl ard. Və namazdan sonra görür ki, oğlu yerə yıxılıb. Fəhəməluhu və ləkin fadətir ruh ilə bəri ihə. Və onu qaldırırlar və lakin görürlər ki, artıq ruhunu yaradanına tapışırıb. Yəni, bu ayənin dəhşətindən. Nəam, innəhum salihuna yəxafuna min zəlikəl yom yəxafu ən yəbdu ləhu şeyin axır. Bəli, deyir, budur salihlər, deyir, o günün dəhşətindən qorxardılar ki, birdən onların güman etmədikləri bir əzab düçar olacaqdır. Yəni, bu ayənin mənası. Eynə uləikəl qafilun, eynə ləzina lə yusallun əl-fəcr həttə tətlu əşşəm. Şeyx də buyurur, hani o qafil insanlar, hansı ki, sübh namazını günəş çıxandan sonra qılırlar. Eynə ləzina qatəul ərhəm. Yəni, qohumluq əlaqələrini kəsənlər haradadır? Eynəl-ləzinə nazaru linnisə və təmətdəu bin nazar iləyhinnə. Qadına baxıb, onunla ləzzət alanlar haradadır? Eynə simməil əqəni və turb musiqiyə, mahniyə qulaq asanlar haradadır? İnnə salihinə yəxafunə izə ləqullahə cəllə və alə. Salihlər qorxurdular ki, Allahla qarşılaşanda və bədə ləhum minəllahi mə ləm yəkunu yəhtəsibun. Yəni, bu ayəni dərk edirdilər, lakin Allahdan onlara güman etmədikləri bir əzab düşər olacaqdır. Sufyan Səuri. Sufyan Səuri rahimahullah yəqulu anhu ata. Ata rahimahullah Sufyan Səuri haqqında buyurur: Mə ləqituhu illə bəkiyən. Mən onu yalnız ağlayarkən gördüm. Başqa halda görmürdüm. Fəqultu ləhu limədə təksiru minəl bukə. Və bir gün soruşdum ki, sən nə üçün çox ağlayırsan? Vəsmə lil icabə, thumma da'ha fi qalbik və tefəqqər fiha. Və buyur, bunun cavabını fikirləş
Buyur bunun cavabını eşid və sonra onun haqqında fikirləş. Vəclis dəqaiq mədudə fəqqir fi hədihil kəlimət və bir neçə dəqiqə otur bu kəlmələr haqqında fikirləş. Sufyan Sovri cavabında buyurur ki, Əxafu ən əkunə fi ummul kitabi şəqiyyə. Qorxuram ki, kitabı, yəni Quranda Allah Taala məni bədbəxtlərdən yazanlardan olum. Əxafu ənnə Allah kətəbə ənnəni finnar. Qorxuram ki, Allah Taala mənim haqqımda cəhənnəmi yazıb. Əxafu ənnə Allah filləvhül məhfuz həkəmə aleyyə ənnəni min əhli cəhənnəm. Və qorxuram ki, Allah Taala levhül məhfuzda məni cəhənnəm əhlindən edib. Vəllədinə yutunə mə ətəv və qulubuhum vəcilə ənnəhum ilə rabbihim raciun. Rəbbinə qayıdacaqlar deyə yerinə yetirməli olduqlarını qəlbi qorxa-qorxa yerinə yetirənlər bu ayəni oxuyur. Əksər əhyənəhu yara kənəhu fi səfinə və yaxşəl qarq. Və onu deyir, daim deyir, bir gəmiyə bənzədirdim, yəni özünü bir gəmi kimi hiss edirdi, daim elə bilirdi ki, batacaq. Və daim bu duanı edirdi, Allahumma səllim, Allahumma səllim. Təcidhu bəkiyən və yədu bi hədə dua və daim dua edirdi ki, Allahım məni salamat et, Allahım məni salamat et. Yəqulu Səbit Əl-Bənnəni rahiməhullah, Səbit Əl-Bənnəni buyurur, Künnə nətbə cənazə fələnə rə Sufyan. Biz cənazəni təqib edəndə Sufyan Sovrini yalnız başı aşağı fikirləşib ağlayaraq görürdük. Hədə həluhu kulləmə rəynəhu yəbki. Bu onun halıydı. Hər dəfə görəndə ağlayırdı. Nərahu yəxfi vəchəhu fil cənəzə və yəclisu alə zəviyyə sümmə yəxudu yəbki yətəfəqqər fi əhvalil məvtə. Yəni cənazə vaxtı, yəni bir küncə, bir qırağa çəkilib, oturub ağlayardı və o ölü, yəni ölü insanın haqqında fikirləşərdi. Səbit Əl-Bənnəni yəqul anhu Cəfər. Yəni Səbit Əl-Bənnəni haqqında Cəfər buyurur ki, Bəkə Səbit hətta kədəd aynəhu ən təzhəb, ey yu'mə. Yəni Səbit o qədər ağlayır ki, hətta az qala gözləri çıxsın, yəni kör olsun. Fəcəu bit-tabib qalu adraka hadha ar-rajul sawfa yusabu bil-umma. Və həkim çağırırlar və deyirlər ki, artıq bu insan gözlərini itirmək üzrədir. Fəqala lahu at-tabib, həkim ona deyir, "U'alijuhu ala an yuti'ini." Yəni onu müalicə edirəm bir şərtlə ki, mənim dediyimi eləyəcək. Qala wa ma huwa? Və soruşur ki, o nədir həkimdən? Qala iza aradta baqa aynik fala tabki. Əgər gözlərinin qalmasını istəyirsənsə, bir də ağlama. Fəqalə Səbit rahiməhullah, Səbit də buyurur ona, həkimə, İzə kənətül əyn, lə təbqi min xəşyətilləh, fəmə fəidətuhə. O gözlər ki, Allahın qorxusundan ağlamır, yəni onun heç bir faydası yoxdur. Əynun lə təbqi min xəşyətilləh, ilə xeyrə fiyhə. Allahın qorxusundan ağlamayan gözlər üçün heç bir xeyir yoxdur. Aynu la tata'assaru lima tasma min ayati an-nar wa ayati jahannam wa ahwal al-qiyamah wa la tadma fa la khayra fiha. O gözlər ki, Quran oxunarkən, cəhənnəm və qiyamətin əhvalı haqqında ayələr keçərkən gözlər ağlamırsa, o gözdə heç bir xeyir yoxdur. Yaqulullahu anis-salihin. Allah Taala salihlər barəsində buyurur. وَيَخِرُّونَ لِلْأَذْقَانِ يَبْكُونَ وَيَزِيدُهُمْ خُشُوعًا. Onlar üzü qoylu düşüb ağlayır və bu ayələr onların itaətini artırır. Ziyad ibn Cərir. Ziyad ibn Cərir. يَقُولُ حَفْسِ ibn Həmid. Həfs ibn Həmid buyurur, وَاسْمَعْ اِلَيْهِمْ يَا عَبْدَ اللَّهِ ثُمَّ حَاسِبْ نَفْسَكَ. Eşit bunun sözünü və sonra öz nəfsivi mühasibə et. وَانْظُرْ اِلَى حَالِكَ وَحَالَهُمْ. Və öz halına və onların halına bax. Qalə li Ziyad ibn Cəri, bir gün deyir Ziyad ibn Cəri mənə dedi, İqra, qalə fəxəstu əqral Qur'an, mənə dedi Qur'an oxu və mən də götürüb Qur'an oxudum, hətta vasaltu ilə qovlilləhi cəllə və alə, hətta gəlib bu ayəyə çatdım, ələm nəşrah ləqə sədrak, məgər biz sənin üçün köksünü açmadık mı, o və dəənə ənkə vizrak, yükünü səndən götürmədik mi, əllədi ən qada dahraq, onlar sənin belini bükürdü. Qalə fəzə bihi yəbki kəmə yəbki sabi, bu ayələrə çatdı, yəni körpə ağlayan kimi ağlayırdı, fə qultu mələk, soruşdum ki, nə olub sənə? Qalə fəalə hədə bi rasulilləh, yəni bu Peyğəmbər sallallahu aleyhi və səlləmin halı idi, yəni onun günahları, o və dəənə ənkə vizrak, əllədi ən qada dahraq, yəni yükünü səndən götürmədik mi, onlar sənin belini bükürdü, yəqulü keyfə binə nəhnu və bizim halımız gör necədir.
Və yenə Fudel ibn Yaddan danışır. Və buyur, və hədə Fudel ibn Yad rahiməullah yəqulu anhu İshak ibn İbrahim. İshak ibn İbrahim onun haqqında buyurur ki, kənət salatuhu billeyli əktər zəlikə qaidən, lə yətəhəmməlul qiyan. Əksər namazları, gecə namazları oturaraq qılırdı. Yəni, ayaq üstə bacarmırdı. Kənə yəqadu filleyli fəyusalli, otururdu və gecə namazını qılırdı. Tulqə ləhu hasira fil məscid və ona məsciddə bir həsir atılırdı. Fəyusalli min əvvəli leyli sə'ə. Gecənin əvvəlində bir saat namaz qılırdı. Hətta təqlubəhu aynə fə yulqa nəfsəhu aləl həsira fil məscid. Yəni gözləri bağlı, hətta gözləri bağlanana kimi və sonra özünü həsirin üstünə atıb yatırdı bir az. Summa yaqul fə izə qaləbəhu nəum nəm. Yəni yuxu onu üstələdikdə yatırdı. Summa yaqumu fə yusalli summa yənəm. Sonra qalxıb namaz qılırdı və sonra yenə yatırdı, summa yaqumu fə yusalli, sonra qalxıb yenə namaz qılırdı, hətta yatlu al-fəcr, hətta fəcr vaxtına qədər, summa yaqulu limən həvləhu əşəddul ibadə mə yakunu həkədə və sonra ətrafdakılara deyirdi ki, ən şiddətli ibadət bu cür olan ibadətdir. Allah Teala buyurur, kənu qalilən minə leyl mə yəhcəun, yəni sizdən qabaqki salihlər gecələri az yatardılar. Təti binti fətəqulu li əbihə, qızı gəlib atasına deyir, ya əbəti, ənnəs yənəmuna və əntə lə tənəm, insanlar yatır, sən isə yatmırsan. Limə lə tənəmu, ya əbi, fəkulli nəs yənəmuna fil leyl, illə əntə. Ey atacan, bütün insanlar yatır gecələr səndən başqa və buyurur fəyəqulu ya bunəyyə harrun nar adhəb an əbikə hubbun nəv. Ey qızım, cəhənnəmin şiddəti, onun istisi sənin atandan yuxunun şirinliyini alıb. Kənu qalilən minə leyl mə yəhcəunə və bil əsxəruhum yəstəxfirun. Bəli, deyir, onlar deyir, gecələr az yatar və gündüzlər də istiğfar diləyərdilər. Yəqulu Muhammed ibn Vasi. Muhammed ibn Asi buyurur, Ədraktu ricalən ləalləhum təbi'in, kənən rəculə ləhu və sədə vahidə mə imraətihi. Deyir, tabinlərdən bir kişilər gördüm, deyir, onlardan biri var idi. Onun döşəyi öz yoldaşının döşəyi ilə bir idi. Yəni, bir döşəkdə kişi yatırdı. Qad bələ mə təhtə xəddəhu min dumu'ihi və zəvcətihi lə tuşairu bihi. Və deyir, o döşəkdə deyir, ağlayırdı, deyir, lakin yoldaşı onu hiss eləmirdi. Yəbki alə və sədə vahidə fil leyli və zəvcətihi lə tarifu zəlik. Bir gecədə, bir döşəkdə ağlayırdı, lakin zövcəsi onu bilmirdi. Lə yətihi nəv minəl buka, yəni ağlamaqdan yata bilmirdi. Ətərifu limə, sən bilirsən bunun səbəbi nə idi? İnnəl cavabı fi qovlihi ta'ala, bu sualın cavabı Allah Ta'alanın bu sözündədir. Tətəcəfə cunubuhum anil mədaci'i yəd'unə rabbəhum xovfən və tamə'ə və mimmə rəzəqnəhum yunfiqun. Onlar gecə namazını qılmaq üçün böyürlərini yataqdan qaldırır, qorxu və ümid içində öz Rəbbinə yalvarır və onlara verdiyimiz ruzilərdən Allah yolunda xərcləyir. Ənnəru ya əbdəllə təhtəkə təstəh. Tətəsə'ar vəl cənnətu zeyyunu və qad uzlifəti lilmuttəqin. Və sən bilirsən ki, cəhənnəmin əzabı şiddətlidir və cənnət möminlər üçün gözəl bir yerdir. Vəl hurul in təntaziruk və huri in mələklər, yəni səni gözləyir. Fə keyfə tənəmul leyl kullə, yəni belə olduğu halda sən gecənin hamısını necə yatırsan? Belə olduğu halda gecənin hamısını necə yatırsan? Davud ət-Tai rahimehullahın ibadəti. Təqulu Musaid ibn Alqamə, kana baynana və bayna Davud Tai jidarun qasir və kanat asma'u hanina amatul leyl. Və buyurur ki, Said ibn Alqamə buyurur ki, Davud Tai'nin deyir divarı deyir, yəni evi mənim evimin, yəni aramızda bir divar var idi. Bütün gecə onun iniltisini eşidirdim, yəni ağlamaq səsini. Mədə təsməul ən fi buyutul muslimin. Yəni, indiki müsəlmanların evində nə eşidilir? Mərbil qurb minhə fə mədə təsməu fihə. Yəni, onları o evin yaxınlığından keç, onların gör yanından nə eşidəcəksən? Əl-əqani və turb və tilfəs və bəstül mübəşir mahnılar və televizor səsləri. İbədəllah, məllədi təğayyar, yəni buyurur ki, ey Allahın qulu, dəyişən nədir? İnnə hubballah təğayyar, Allah sevgisi dəyişib. Və qallə fil qulub illə mə rahiməllah, yəni Allah sevgisi yalnız Allahın rəhmət etdiyi kəslərdə qalıb. Qallət fi qulubin nəs, Allah insanların qəlbində azalıb. Zikrullahi əsbəhə fil əlsinə qalilən, Allahı zikr etmək dillərdə çox az qalıb. Hətta nə bədəhum yəqumu lissaləti və huvə kəslən. Hətta bəzi müsəlmanlar var ki, yorğunluq halda tənbəlcəsinə namaza qalxırlar. Və izə qamu ilə salati qamu qusalə.
Allah təala münafıqlar barəsində buyurur. Münafıqlar həqiqətən Allahı aldatmağa çalışırlar. Halbuki onlar yəni onlar namaza qalxanda çox tənbəlcəsinə qalxarlar. Və lə yəzkurun Allahı illə qalilə və Allahı yalnız çox az zikr edərlər. Və kənnəhu idə daxalə beytilləhi daxalə fissicin. Yəni Allahın evinə, məscidə daxil olanda sanki zindana daxil olur. Və kənnəhu idə qaral Qur'an yəmul hətə yəntəhi minəl mushəf. Yəni Qur'anı açıb oxuyarkən, yəni onu dərhal bağlamaq istəyir. Və kənə aleyhi vird qalə mətə əndəhi min hədər vird. Yəni gecə namazını qılanda yalnız bir söz olur ki, bu namazı nə vaxt qurtaracağım. Subhanallah. Asbahat ibadatullahu sicni li ba'din nas. Deyir ki, çox qəribə deyir ki, Allahı ibadət etmək bəzilər üçün çox əziyyətli bir şey olub. Əl-ubudiyyə immə lillahi və immə li şeytan. Qulluq, həqiqi qulluq ya Allahadır, ya da şeytana. Və şəhvə immə fil həlal və fil haram. Şəhvətlər də ya halala olacaq, ya da harama. Əntə abdun immə ən yəsürək həvaq. Sən qulsan, ya səni öz nəfsin əhatəsini alacaqdır, əsir götürəcəkdir. Və immə əntə abudallaha cəllə və alə. Və ya sən Allaha ibadət edəcəksən. Ənnəkə lə təabud illallah. Həqiqi ibadət odur ki, sən Allahdan başqasını ibadət etməyəsən. Və lə təqum qavlən alə qeyrilləhi. Allahın razı qaldığı sözdən başqa söz danışmayasan. Və lə tətələzzəz illə bitaətilləhi cəllə və alə. Və yalnız Allaha itaət etməkdən ləzzət duyasan. Amir ibn Abdullah ibn Zübeyrin ibadəti və buyurur Rahiməhullah Ənəhu fi hələtül ihtidar qabləl məut səmiyəl əzənli salətül məğrib. Yəni ölümünə biraz qalmış, yəni axır ölümcü halında məğrib namazının azanını eşidir. Və qalə li əvlədihi uşaqlarına deyir ki, ihmiluni, məni aparın namaza. Qalu ya əbəti, əntə məzurun və təhtur fəclis və salli fil beyt. Sən üzürlüsən, otur, evində namazı qıl. Qalə la iləhə illallah, əsməl əzən və la ucib. Deyir ki, la iləhə illallah, azanı eşitdiyim vaxt cavab verməyim mi? İhmiluni ilə salət, məni namaza aparın. Fəhəməluhu iləl məscid, aparırlar onu namaza. Və huvə fi salətil məğrib və fi səcdətil əxirə, səlləmə ruhə ilə xaliqihə, aparırlar namaza. Yəni, məğrib namazının üçüncü rükətinin son səcdəsində ruhunu Allaha tapışırır. Unzur lilibədə, unzur ləzzə. Bax sən bu ibadətə, bu ibadətin ləzzətinə. Unzur keyfə əqrəməhullahu cəllə və alə. Bax gör, Allah Taala buna necə kəramət etmişdir. Mə təriqu hədihin nar, ya əbdəllah. Ona görə buyurur, cəhənnəmə gedən yolun ilk addımı hansılardır? Bidayəti hədihin nar, cəhənnəmə gedən yolun ilk addımları əşşəhəvat, nazru iləl mər'a. İstimal əğani, nəum ani salat, musiqiyə qulaq asmaq, qadına baxmaq, həmçinin namazlardan yatıb qalmaq, riba yemək, insanlara zülm etməkdir. Hədihi hiyə bidayətun nər, hədihi əbvabuha və bu da cəhənnəmin qapılarıdır. Lə təqul ənə əlhamdülillə əqulu lə iləh illallah. Yəni, sən demə ki, həmd olsun Allaha, mən lə iləh illallah deyirəm. İləm ənə mən yəqulu lə iləh illallah tusibuhun nər. Bil ki, lə iləh illallah deyən insanlardan cəhənnəmə düşənlər də olacaqdır. Və minhum mən yəmkusu finnəri sininə davilə. Və onlardan eləsi olacaqdır ki, uzun bir müddət odda qalacaqdır və son mənzili isə, yəni təvhid əhli olduğuna görə cəhənnəmdən çıxacaqdır. Ya Abdallah, əl-əmru leysə bihayyin və bil ki, ey qul, ey Allahın qulu, yəni iş sən o dərəcədə də yüngül deyildir. Yuta finnar ilə ras və əqdam, cəhənnəmə insanların kəkillərindən və ayaqlarından tutub atılacaqdır. Yu'raful mujrimun bi simahum fayukhadu bin nawasi wal aqdam. Allah təala buyurur, günahkarlar simalarından tanınacaq, kəkillərindən və ayaqlarından yaxalanacaqlar. Yuxadu bi rasihi və qadama summa yurma finnar. Yəni onların kəkilindən və ayağından tutub cəhənnəmə atacaqlar. Hal təxəyyəl tə həzə ya Abdullah. Yəni bu haqda fikirləşmisənmi? Və Allah Taala'dan istəyirəm ki bizim hər birimiz də cəhənnəm odundan qorusun. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və səhbihi əcməin. Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olundu.